Qusar rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyəsinin qarşısının alınması istiqamətində növbəti əməliyyat keçirilib. Əməliyyat nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyasında və qanunsuz dövriyəsində şübhəli bilinən rayonun Mucuq kənd sakini Nadir Şixmətov saxlanılıb. Onun yaşadığı evə baxış keçirilən zaman oradan təmiz çəkisi 570 qram qurudulmuş marihuana, eləcə də qurudulması üçün asılmış 25 ədəd çətənək yolu aşkarlanaraq götürülüb. Narkotik vasitələrin külli miqdarda olması nəzərə alaraq, eləcə də daxil olmuş əməliyyat məlumatlarına əsasən, vətəndaş Şixmətov, Nadir Şixmətovun həmin narkotik vasitələri satış məqsədi ilə kultivasiya etdiyini və satış məqsədi ilə qurudaraq yaşadığı ünvanda saxladığı müəyyən edilmişdir. Törətdiyi əməldən peşman olduğunu deyən Nadir Şixmətov narkotik tərkibli bitkiləri şəxsi istifadəsi üçün becərdiyini bildirib. Gəlmişdim, qurudum, qoymuşum qurudmağa, çoldur. Özüm təqdim elədim, polisə qeytərdim. Çəkəniyəm, ona gələkmişim özüm üçün. Hazırda faktla bağlı Nadir Şixmətov barəsində Qusar rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb araşdırma aparılır.